Salam əziz şagirdlər, mən Dost Akademi Təlim və Tədris Mərkəzinin İngilis dilinin müəllimi Kərim Vanəzrim. Bugün sizinlə sınav imtahanında istifadə olunmuş sualların izahlarını nəzər yetirəcəyik. Gəlin, başlayaq. Birinci sualda What is it? Bu nədir? Şəkildə ulduz təsvir olunub. Doğru variant A variantı olacaq. Star ulduz deməkdir. Boy oğlan, pencil isə karandaş deməkdir. İkinci sualda doğru variantı seçməliyik. I have pens şəkildə 3 qələm təsvir olunduğu üçün 3 seridir. Doğru variant C variantı olacaq. 2, 2, 4 isə 4-dür. Üçüncü sualda yenə doğru variantı seçməliyik. My rabbit is, mənim dovşanım. A variantında black, qara, white, ağ, pink isə cəhrayı deməkdir. Doğru variant B variantı olacaq. Dördüncü sualda yenə doğru variantı seçməliyik. Zisiz şəkildə portağal təsvir olunub. A bus, avtobus, an orange, portağal, a table isə stol deməkdir. Doğru variant B variantı olacaq. This is an orange, bu portağaldır. Beşinci sualda hansı söz fərqlidir? An orange, portağal, an apple, alma, a phone isə telefon deməkdir. A və B variantları meyvə adı olduğu halda C variantı əşyadır. Doğru variant C variantı olacaq. Altıncı sualda balıq sözü ingiliscə hansı səslə başlayır? Balıq fish deməkdir və fish sözü F səsi ilə başlayır. Doğru variant A variantı olacaq. Yedinci sualda şəkildə nə təsvir olunub? Şəkildə çətir təsvir olunub. Çətir ingiliscə an umbrella deməkdir. Doğru variant A variantı olacaq. A frog qurbağa, a school isə məktəb deməkdir. 8-ci sualda skirt sözünün düzgün tərcüməsini tapmalıyıq. Skirt ətək deməkdir. Doğru variant A variantı olacaq. Köynək short olardı, şalvar isə trousers. 9-cu sualda what color is it? Bu hansı rəngdir? Şəkildə mavi rəng təsvir olunub. Doğru variant C variantı olacaq. Blue, red qırmızı, purple isə bənövşəyi deməkdir. 10-cu sualda TOEIC sözü ingiliscə hansı səslə başladığını soruşub. TOEIC ingiliscə hen deməkdir və hen h səsi ilə başlayır. Doğru variant olar B variantı.